Salam, hər vaxtınız xeyir dostlar. Allahın salam olsun hər bir kəsə. Allah canınıza dəyməsin, ömrünüz uzun eləsin. Deməli dostlar, bu gülü çəkib sizə göstərmişəm mən. Özdə cirə amarasiyaları adı ilə çəkmişəm. Bəli, deməli bu güllər doğrudan da çox balacadırlar. Bəlkə ekranda biraz yekə göstərənlərlər. Baxın. Baxın, bu bir amarasiyaya baxan yerdə. Baxın dostlar, bu güllə bunun fərqini görsünüz. Bu çox cırdır. Özdə dostlar, bu gül bircə soğan axdı. Baxın, kökündən yaşaya bilərsiniz. Bəlkə seçsəz. Bircə soğan axdı. Deməli bu gülü ancaq soğana vermir. Ancaq çiçəyə verir artımını. Belə deyək ki, haradasa o gül məndə 5 il, 6 il olar. O gerə 5 il, 6 ilə nə qədər pöhrə verməlidir. Suları da bildiyiniz kimi çox sevmirlər. Yəni azmaz belə su verirəm. Günəşli yeri dəhşət dərəcədə sevirlər. Dipçəkdə yox, əslində yerdə olmalıdır bu. Sırf yerdə olmalıdır. Deməli dostlar, bunu Allah canına dəyməsin. Allah ömrünü uzun eləmiş qardaşım. Bilirsiniz ki, Qəbələdə ləzgi əhalisi çoxdur. Hər birinə hörmətim var. Allah canlarını dəyməsin. Mənim qardaşım o tərəflərə çox gedirlər. Yəni alverlə bağlı, bəli. Allah hər birinə, Allah hər bir alver eləyənin, Allah hər bir çörək dalınca gedən ruzu bərəkətin versin. Amin inşallah. Allah hər birin qorusun, mənim də qardaşım içində olmaqla. Bəli, baxın dostlar, qardaşım onu orada bir yaşlı bir nənədən alıb. Deyir, çox maraqlı səbəb oldu yəni məndə ki, bircə dənə yarpağı var idi. Onda çirkə bircə dənə yarpağı vardı. Hətta çox, həddindən çox çiçəyi var imiş. Doğrudan da dostlar, 5 ildir, 6 ildir bu gül eləncək bax belə ancaq çiçəyə verir. Mənə çox maraqlı oldu. Bu birilər, baxın, onun fərqini görsünüz dostlar. Bu böyükdür, onun çiçəyi. Bu isə çox balacadır. Bunlar bilirsiniz də, bu sortlar həm pöhrə çox verirlər, həm çiçəkləri böyük olur, ancaq bunun yox. O nənənin dediyinə görə bu gül Rusiyadan gətirilmiş. Qardaşımın xahişini yerə salmayıb, sağ olsun, Allah canına dəyməsin. Çıxadıb bir soğanaq vermişdi, baxın, göstərə bilsəm yerdə bircə dənədir. Uş, demək olar ki, yoxdur da, bala. Bir damcı, baxın, görsünüz. Hə, yəni ancaq yer üçün də, yəni o birilərini istəsək qaba da əkə bilərik. Qabda da qala bilərik. Xeyr, bu qabda olanda deyir, xarab olur, sıxılır. Yəni bunu verən heylə deyib. Deyib, ancaq nə bacarırsa həyət əksin. Baxın, görsünüz, maşallah. Bircə dənə soğanı var. Yəni, o bu gül soğanağından haradasa 10 ili keçəndən sonra ya bir dənə bala verə, ya verməyə. Yəni, bu başqa sortdur, onu demək istəyirəm. İndi bir də bunu, dostlar, bu belə gedək orada əvvəlcədən sizə göstərdiyim gülümün. Baxın, dostlar, burada yadınızdadırsa, xətirinizdadırsa açmışdı sarı rəngi. Hansı ki, ağ adı ilə almışdım, sarı çıxmışdı. Bəli, o sarılar artıq görsünüz, baxın, qozalar qoyub belə. İndi bu, inşallah, qurusun, bunun içindən çıxan toxumu mən sizə göstərəcəm. Yəni, kökdən ən asan, bax, bunların vasitəsilə artır. Deməli, bunların içində nə qədər nazik, belə qara pərdəli, nə qədər toxum olur. Yalan olmasın, hamısını tutuzdursan, xeylək gül eləyir. Baxın, görsünüz, 3 dənə hərəsi qoyub. İnşallah, bunu artırıb içindəkiləri. Mən istəyənlərə, məni sevənlərə Allahın izni ilə tutuzdursam, hər kəsə paylayacam. Sözüm sözdür. İnşallah. Belə, sağ olun dostlar. Allaha amanat olun. Allah hər birinizə kömək olsun. Sağ olun.